Salam, sabahınız xeyir, gününüz uğurlu olsun əziz bacılarım. Səhər-səhər digər vlogu yüklədim, keçdim. Bugünkü işlərimə dedim bir açılış da edeyim sizinlə birlikdə. Rayondan yığdığım, Mamagildən yığdığım Petruşka, Cəfəri, ikisi də eyni şey olur. Kərəyüz, Petruşka. Çıxartdım bunları, bunu da çıxartdım, bu da Reyhandır. Qızlar, inansız. Bunu rayonda yaşayanlar, kənddə yaşayanlar bilər. Buradakı reyhanlarla, rayondakı reyhanların tamam fərqli qoxuları var. Burada satılan reyhanların heç qoxusu olmur demək olar ki. Çıxartmışam, bütün mətbəxi bunun qoxusu götürübdür. Bir də 8 dənə şey eləmək fikrim var, düzəcərək turşu. Çünki o birisindən eləmişdim yaşıldan. Hələ ki, 8 dənə fikrim var, indi gerisini... Ağlım buyursa çox deyəcəm. Bunlar çox acı olur. Mamagilin acı vibarları dəhşətdir. Zəqqun kimidir. Ona görə mən də balaca bankalara eləyəcəm. Meçidalar var. Belə, daha doğrusu meçida deyil. Mayoniz bankaları var. Normal tomat bankasından hündür. Bax, onları da eləyəcəm. Çünki bizdə açıram bir dəfəyə, yəni belə bir bankanı qutara bilmirik. Ona görə elə dedim... Onları da eləyim, qonaq da gəlsə iki dənəsini açaram. Bunların belə yarısını kəsib belə tən ortadan yarı-yarı qoymaq fikrim var. Çünki dəhşət acıdır, çox dəhşət acıdır. İçərisində ot da yığmışam. Yarı-yarı qoyacam, hələ 4 dənə çıxartdım. 8 bankaya 4 dənə polunu bəs eləyir. Şüydüm var quru, əsas saplaqları qalıb, evi yoxdur, dadı çıxır onsuz. Bunları da yenə qayçı ilə doğrayıb içərisinə tökürəm. Reyhanı dediyim kimi salata istifadə edəcəm. Qışda açmaqlıq salat. Bir də qızlar bunu çıxardanda bunu gördüm. Rayona getdik. Keçən səfərdə getdim. Aradan bir ay keçmədi. Yenə getdim. Hər şeyi buraxdım. Biraz kökəlmişəm. Qarşıdan da toyumuz gəlir. Bu keçdi, yəni gözümə dəydi, yuxarı qoymuşam, atmışam yuxarı şkafı orada qalıb. Sizdə buna acılıq otu deyilir, əlimdə göstərim, belə bir şeydir. Bunun çayını dəmləyib içmək istəyirəm, arıqlamaq üçün. Elə kökəlməmişəm düzdür, amma yenə də dardon geyinəndə kənarlar istəyirəm, düpbədüz olsun. Haradasa 1 kilo, 2 kilo artığım var. Məndə normalda... 58 kilo normamdır. Yəni, həmişə demək olar ki, 58 kilo oluram. İndi də bəlkə 59-da da olaram, nə bilim. Amma dedim, biraz diqqət edeyim. Şeyə qədər, toya qədər, sentyabra qədər biraz arıqlayım. Çünki, bilirsiniz də, adam bir dəfə başını buraxdısa, üstünə çəki gəlir. Keçən səfər bir bacım yazıb soruşmuşdu, neçə yaşım var. Sentyabrda inşallah 36 yaşım tamam olacaq. Onu da buradan deyim, hələ onun rəyinə də cavab verməmişəm. Gərək girəm, oradan da baxam, yuxarıdan gördüm. 36 yaşa görə 58 kilo mənə elə gəlir, pis deyil. Keçən səfər İncinin şəxsiyyət vəsiqəsini almağa gidəndə, orada asan xidmətdə masa arxasında oturan xanım deyir ki, öz şəxsiyyət vəsiqənizdir, deyirəm, yox, qızımındır. Deyir ki, hansılara baxım, dedim, böyüklərə baxın. Baxdı İncinin şəxsiyyət vəsiqəsində belə, deyir, siz deyir, bacı kimi görünürsünüz, heç demərəm ki, bu sizin qızınızdır. Yəni, belə qıraqda baxanda o yaşı vermirlər. Belə davam eləmək üçün çəki, əsas da çəkidir də, çəki, bir də ki, adamın saçı sarı olanda adam yaşlı görünür. Dünən avtobusda gəlirik, bir xanım var, biraz çəkisi çoxdur, saçı da sarıdır, rəngləyib. Nəsə, avtobusda adam az idi, belə... Kənd arası avtobus kimi idi, belə deyim. Yəni, yetən hamı bir-birinə söhbət edirdi. Bir xanım o birisindən soruşdu ki, neçə yaşım var? O dedi ki, 29. O birisi dedi, bacım da məndən bir yaş böyükdü. Bacım da dedi, 30 yaşı var. İnansız qızlar, belə baxdım xanıma. Çox yaşlı görünürdü. Üzdən elə yaşlı görünmürdü. Amma çəkisi, saçlarının rəngi, sarı rəngi zat belə tamam xanımı yaşlı göstərirdi. O ki, qala birinci səfər. Avtobusa minəndə tam belə üzünü görməmişdim. Mənə elə gəlmişdi ki, o xanımın hardasa bir 40 yaşı var da, yəni belə fikirləşmişdim. Çəkiyə diqqət eləmək lazımdır ki, yaşlı görünməyək. Bunu da dedim,
da bilmirəm nə qədər dəmlənilir, necə dəmlənilir. Açın bir dənə internetdə baxın bunu necə dəmləyirlər. Bir iki gün, bir yarım ay diqqət eləsəm, rayonda mama gedə, dadlı yeməkləri bişirdi. Qəşək təzə-təzə çörək alırdılar. İsti-isti, söhbət də qəşək idi. Bilirsiniz də, adamın söhbət yaxşı olanda başı qarışır, yemək də yaxşı gedir. Özümüz üçün yedik, danışdıq, güldük. Keçən səfərdə, bu səfər bir 10 gün qaldım, çox qalmadım. Keçən səfər bir ay qalmışdım. O bir ayda vapşi gəzdik, ora sənin, bura mənim. Hər yerə getdik, belə yeyib içmək zat. Biraz çəkini artırmışam. İndi buna baxım internetdən, görüm bu neçə dənə atılır, necə olur. Əsas bildiyimə görə, yəni əsas işi bağırsaq təmizləməkdir. Yəni bağırsaq təmizliyindən arıqladır adamı. Görüm necə olur onun hazırlanması. Onu hazırlayım, içim, sonra da başlayaq şeylərə. Bankalarıma, pomidorlara inansız hələ açıb baxmamışam. Bunları şey eləyim, hazırlayayım, yuyum, bankalara doldurum, aromalara. Sonra lobya doğrayım, lobya pişirim. Amma lobya yığıb qoymuşdu. Buna da baxmamışam heç. Pomidora nə hallıdır. Sonra da pomidora seçim içərisindən. Qəşək də amma əzilməyib. Belə əzilən zadı yoxdur. Olsa da bəlkə arxasında olar. Belə bunlar biraz əzilib. Bunlar bankalıq üçündür. Qəşək bunlardan turşu hazırlayım. Digərlərinin də salat. İnci salatı xoşlayır. Yeməyin böyründə salat olanda sevmədiyi yemək də olsa yeyir. Buna görə salatı bu səfər çox eləmək fikrim var. Yəni biraz da yeməyə dedim pomidor saxlayayım qalanını. Salata doğrayım, salat eləyim. Salata da qızı şirin biber, reyhan, sonra zəfəri, pomidor, acı biber. Belə bunları vururuq. Yəni belə gündəlik salatımız kimi eləyirik. Soğan da vurmaq olar, amma mən xoşlamıram. Soğanı açanda açıb belə təbii, yəni vitamini ölməmiş soğan qatmağı xoşlayıram. Amma belə İçərisinə indi soğan qatıb elə pişirənlər də var. Amma mən xoşlayıram soğanın dadı gəlsin də. Ona görə də bankanı açanda bir iki dənə, iki baş soğanı doğrayıb içərisinə qatıram. Elə şey olur. Elə yeyirik, elə xoşlayırıq. Yəni qışda da soğan yedirməyin bir yolu belə deyim. Qışda bilirsiniz də soğana, əsas da bu devirlərdə soğana ehtiyac var. Yəni antivirusdur da, yəni virusları öldürür. Ona görə soğanı indidən eləmirəm. Soğan qatanda bunu həm də biraz çox qaynatmaq lazımdır. Soğanlar bilirsiniz bərk olur, pişsin deyə. Ona görə heç soğan qatmıram. İnşallah qışda qatarıq yeyəndə. Gətirim çay dəmləyim, onu içim. Sonra da bunlardan seçim bankalıq, bankaları hazırlayaq. Rayona getməmişdən bilmirəm bunu sizə çəkmişdim mi? Yadımda deyil. Bəlkə də çəkmişəm, yaddaş olub getmişəm. Kremlər almışdım qızlar. Deməli, homun kremləridir. Bu arada reklam deyil, yəni özümə istifadə edirəm. Nə də ki, yazılıb eləməmişəm. Dedilər ki, çox gözəl effekti var. Necə effekti var? Daimi çəkəndə doğrudan da üzü nəmləndirir, yaşlanmağa qoymur. Bir dənə belə şey götürdüm. Üzüm qurudur. Ona görə bir dənə belə nəmləndirici vitaminini aldım. Zeytun yağlı, vitamin yeli. Belə bir 75 milli nəmləndiricini aldım. Hələlik gündüz kremini almışam, gecə almamışam. Düzü gərək səhər, bir də axşam çəkirəm. Səhər qalxanda üzümü yuduqdan sonra bir də axşam yadıma düşsə, o daha yatanda çəkirəm, yatmamışdan qabaq. Bir dənə belə ləkə aparıcı aldım. Ləkə aparıcı aldım. Bu da balaca da düzdür, amma belə yəni çəkisən qalır üzdə. Deyirlər, bu da qəşək təsir eləyir. Üzümdə ləkələr var ondan ötürü. Həm də ki, yaydı da, yaydan çıxırıq. Günəş ləkələr zad da olur. Ləkələri açmaq üçün kəndə gedəndə aparmamışdım bunu. Bir dənə şey aparmışdım, nəmləndiricini aparmışdım. Bildim ki, orada başım qarşı olacaq, çəkə bilməyəcəm. Elə dünəndən başlamışam çəkməyə.
Dünən çəkdim, bunu da günortalar çalışıram çəkəm. Səhər bunu, axşam yenə bunu. Günorta da yadıma düşsə bunu çəkim. Gərək açsın da kələr. Bir dənə də belə üzüyuma geri aldım. Qəşəkdir, bu da qatıdır. Balaca olmağına baxmayaraq bir damcı çıxanda qəşək üzü təmizləyir. Bunu da üzüyuma şotkuları ilə istifadə edirəm. Silikon uçuluqlu var. 1 manatlıq mağazalarda da var. Keçən səfər görmüşdüm, gətiriblər. Düzdür, mən fabrikdən götürmüşdüm. Bacıma da götürmüşdüm özümə də. Oradan götürəndə endirimlə hardasa 13 manata gəlmişdi, 17 manata gəlmişdi. 2 dənə götürmüşdüm. Bir ara yazılan qızlar bilər, o kataloqun arxasında var idi. Neçənci sifarişdən sonra endirimlə gəlirdi. Düzü gərək heç ondan istifadə eləmədim. Hal-hazırda, yəni ancaq əlimlə elə belə dairəvi masajlar eləyərək yuyuram üzümü. Dediyim ki, 1 manatlıq yerlərdə də var. Bunu da səhər qalxanda qoymuşdum, bunu da yuyuram üzümü. Qoymuşdum hamama, getdim oradan gətirdim ki, sizə çəkim. Qızlar, yaş gedir uji. Üzümüzə baxmaq lazımdır. Adam öz-özünə baxmadıqca, öz-özünə hörmət qoymadıqca, heç kim də hörmət qoymur. Üzünə də baxmadıqca, özü də yaşlanır, üzü də quruyur, pis görünür. Ona görə birinci siz özünüzə dəyər verin ki, qarşınızdakı insanlar da sizə dəyər versin. Rayondan gələndə bankalardan gətirdim. Hardasa 2, 4, 6, 8, 10 dənə gətirdim. Orada mama pomidor eləmişdi. Düzdür, onları tək eləmişdi. Allah canını sağ eləsin. Bütün ataların, anaların canlarına dəyməsin. Onlar nə qədər ki var, biz uşağıq. Hazırlayıb həm özünə, həm mənə pomidorlar. Sonra badımcan pomidor hazırladıq. Orada bir əntə hazırladıq. Bunu da bir hardasa 20-ci dənə çıxdı. Bunu da dedi ki, yarı böl, yarısını sən apar, yarısını mən işlədərəm. Onlar da düz dili xoşlamırlar. Ama yine de dedi, arada adam qarxanda bilməyəndə nə bişirsin. İşlədərəm, biz də uşaqlar xoşlayır, yaxşı soğan eləyirəm. Qəşək yağını bol eləyirəm. Mayonezlə yeməyi sevirlər. Hazırlıqları da gedib gələcəklər inşallah. Aralarında da az vaxt olacaq. Adam bilməyəndə ki, nə bişirim, tez tələsik bunu açıb bişirəndə adamın əlindən yaxşı tutur. Yarısını yox, birazdan gətirdim. Çoxu qaldı. İnşallah yenə Toyazada da gedəsiyəm. Hər səfər gedəndə bir 10-10 gətirsəm inşallah qutarar. Belə bunları yerləşdirim dedim. Bir də dedim bankalar götürüm aşağıdan, badvaldan keçim turşuların hazırlanmağına. Kompotlar edeyim. Kompotlar az vaxt aparır. Bunlar da yemək yedilər. Silinib götürüləsdi. Dedim birinci kompotlar qoyum. Kompotlar az vaxt aparır. Mən turşuyu hazırlayana qədər bunlar qaynasınlar, pişsinlər. Belə bu qədər şey tökdüm. Zoğal gətirmişəm. Pesogu, pesog töküm. Pesoglarını töküm. Bunlar qaynayana kimi də turşuları yığıb hazırlayaram. Dedim bunları qoyum üstünə. Bunları da sonra silim. Hazırlayaram. Bunlar o aradan çıxmış olarlar. Hələ zoğalda bir ələm var. Lobyadan çıxartdım ki, təmizləyim bunu. Axşama pişirirəm yenə. Qızlar, işlərim yarımçıq qaldı. Ağlıma gəlməyən başıma gəldi, necə deyərlər. İndi danışacağım nə olduğunda. Lobyanı yarım saxladım. Gec pişir bu. Axşama hazırlayaram. Dünənki şeylərdən var. Kotletlərimdən var. Dedim yanına biraz spagetti eləyim. Spagetti ilə üzərinə də kotleti qoyub yeyərik. Keçib dökəndə uşaqlar da xoşlayır. Amma bunlar dadlı olmur da. Paçkada olsa yaxşı olardı. Burada da çay tökdükcə çaynik axıdır. Sinir olur amma sonra da quruyub qalıb. Gərək burasına yenə o safetkadan olan şeydən hazırlayım, taxım. Yoxsa hər səfərində buranı gördükcə nervlənirəm ki, təzə silmişdim, batıbdır. Nəysə, gün ortaya da spagetti, üzərinə də toyuq kotletlərindən var, onları qoyacam. Bugünlük menyumuz da bu oldu. Axşama lobya, gün ortaya da kotletli spagetti. Qızlar, yaxşı bir söz var idi. Sən saydığını say, gör fələk nə sayır. Getdim, şeyləri doldurdum. Kompotları qoydum üstünə, yandırdım altını. Əyilib bu da.
Gəldim, sonra baxdım ki, bir dənəsini az eləmişəm, 8 dənə eləmişdim. Dedim, birini də doldurum, ortası boş qaldı qazanın. Belə böyük qazanım var mənim, qoyuram bu qazın üstündə, aşağıda qaynayır. Gəldim, onun içində də tez zoğal tökdüm, pesok tökdüm, suyunu doldurdum, apardım, getdim. Getdim ki, qaz yanmır, qaz dayanıb, balon. O ki, qala yandırmışdım, altında qeşək vermişdim, təzə də doldurub deyə qeşək cür gəlir. Yəni, belə ürəyin istəyən kimi qaynayır. Baxıram, qaz gəlmir, söndürdüm, yandırdım, yenə gəlmir. Bunun buralarında hardasa deşiyi var, tam olaraq görünmür, safsim tutqun görünür. Bu deşik tutulubdur. Biz bunu çıxardıb, mən gedəndə çıxardıb həyətdə qoymuşdum. Başını çıxartdım, qaz balonunu yoldaşıma verdim ki, bunu doldurarsam mən gələnə kimi. O da doldurmayıb, nəysə, burada qalıb yağışın altında həyətdə gözü tutulubdur iç tərəfindən. Qazı açıram, gəlmir. Heç bir nə səsi var, nə yandırıram belə, nə bir heç nə. Amma bunu çıxardıqdan sonra görürəm dibində qaz yığılıb. Çıxardan kimi pıs belə boşalır. Nəysə qaldım elə kompotların içində isti su doldurub qoymuşdum ki, tez güya qaynasın. Gəldim, atıya zəng elədim. O da dedi ki, bəs içərisində deşiyi var 16. Nə qədər iynənin ucundan axtardım, yox, tapa bilmədim. Elə bil buna zavodsko, yəni zavoddan heç deşik qoyulmayıbdı. Göndərdim oğlumu, getdi, baxdı, bizim buralarda mağazalar var. 2-3 dənə yoxdur, heç birində yoxa çəkilib. Mənim bəxtimdir daha, yoxdur. Ala bilmədi, o da ala bilmədi, dedim, amma yoxdur, qalmayıb. Bu çikala həmişə olur deyə qoyurdular belə kənara vitrinə. Qalmayıb heç birində. Yenə işim qaldı mı? Yoldaşıma dedim ki, axşam gələndə buralarda yoxdur, sən alıb gətirərsən bir dənə bundan. Elə eləyərəm. Acılıq otunu da baxdım qızlar, o hələ axşam yatanda içilməlidir. Bunlar da soluxur, dedim yenidən doldurum, salafana qoyum, paladinikə solmasınlar, sabah eləyərəm. Bugün o çikala planlaşdırmışdım ki, hamısını eləyim, bütün bankalarımı hazırlayayım, qışıq da enerjim var idi. Dedim, hamısını hazırlayayım, qurtarsın. Açıqala alınmadı. Planımız baş tutmadı. Yığışdırım bunları. İnşallah sabah hazırlayaram. Bugünlük vlogu bağlamaq istəyirəm qızlar. İnşallah sevərək, bəyənərək izlədiniz. Abunə olmayan bacılarım 70% abunə olmadan izləyir. Abunə olaraq izləsə sevinərəm. Videonu bəyənməyənlər, paxıllıq eləməyin qızlar, bir dənə o pulsuz donsuzdan, bir dənə bəyənmə butonuna basın, toxunun, mənim videolarımda YouTube qabağa çəksin, yəni motivasiya olsun mənə də. Hələlik, sağ olun, sağlıqla qalın, Allaha əmanət olun.